Bu il həcc ziyarətinə gedən müsəlman zəvvarlar arasında istidən kütləvi ölüm hadisəsi baş verməyib. Bununla bağlı Səudiyyə Ərəbistanı Səhiyyə Nazirliyindən bildirilib. Açıqlamaya isti ilə əlaqədar azı 6 İordaniyalı zəvvarın öldüyü barədə məlumatlardan sonra gəlib. Səudiyyə Ərəbistanının Səhiyyə Nazirliyi zəvvarları çoxlu maye qəbul etməyə, gün vurma və istidən qorunmaq üçün çətirlərdən istifadə etməyə çağırıb. Səudiyyə Ərəbistanı Baş Statistika Qurumunun məlumatına görə bu il həcc ziyarətinə 1,8 milyondan çox zəvvar gəlib. Mərasim iyunun 19-unda başa çatacaq.